Birləşmiş Ərəb Əmirliklərində səfərdə olan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Dubai şəhərində keçirilən Gulfood 2022 beynəlxalq ərzaq sərgisində Azərbaycan məhsullarının nümayiş olunduğu stendi də ziyarət edib. Azərbaycan Prezidentinin köməkçisi Anar Ələkbərov pavilyon və təqdim olunan məhsullar barədə Türkiyə Prezidentinə məlumat verib. Qeyd edilib ki, sərgidə İqtisadiyyat Nazirliyinin dəstəyi, Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun təşkilatçılığı ilə 15 Azərbaycan şirkəti meyvə çirələri, təbii mineral suları, çay, fındıq, meyvə tərəvəz, konservləşdirilmiş meyvələr, qənnadi məmulatları Made in Azerbaycan brendi ilə nümayiş etdirilir. Sərgi çərçivəsində Azərbaycan sahibkarları xarici ölkələrdən olan həmkarları ilə görüşlər keçəcəklər. Məhsul ixracına dair müzakirələr aparacaqlar.